Ötən il Azərbaycanın əmək bazarlarında stabillik qorunub saxlanılıb. 100 mindən çox daimi iş yeri yaranıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində keçirilən kollegiya iclasında bu ildə əmək resurslarının səmərlərini, məşğulluğunun təminatının, ölkənin əmək bazarında müsbət proseslərin sürətlənməsinin müşahidə olunacağı proqnozlar verilib. Ötən il əmək haqlarında 7%, pensiyalarda 8% artım qeyd alınıb. Digər sosial ödənişlərin artırılması təmin olunub. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin məşğulluq orqanları vasitəsilə 56.631 nəfər münasib işlə təmin olunub. Onlardan 20.475 nəfəri gənclər olub. Eləcə də özünü məşğulluq proqramının icrasına başlanılıb. Ölkənin 76 rayon və şəhəri üzrə bu proqramda iştirak etmək istəyən işsiz və iş axtaran vətəndaşlar biznes bilik və bacarıqlarına yiyələnmək üçün 2 aylıq təlim kurslarına cəlb edilib. Bu kursları başa çatdıranlar üçün başlanılan qiymətləndirmə prosesi davam etdirilir. İndi də qiymətləndirmədən keçənlərdən 600 nəfərə yaxın vətəndaşın biznes planları uğurlu hesab olunub. Bu ildə əmək resurslarının səmərəli məşğulluğunun təminatı ölkənin əmək bazarında müsbət proseslərin sürətləndirilməsinin müşahidə olunacağı gözlənilir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin kollegiya iclasında da ötən il 100 mindən çox daimi iş yerinin yaradıldığı diqqətə çatdırıldı. Ötən il 30-a qədər elektron xidmətin istifadəyə verildiyini bildirən Nazir Səlim Müslümov hazırda məşğulluq xidmətləri və işsizlik müavinəti sisteminin də avtomatlaşdırılması istiqamətində işlərin görüldüyünü dedi. Onun sözlərinə görə strateji yol xəritəsində əksini tapan prioritetlər sırasında peşə hazırlığı sisteminin maddi-texniki bazasının gücləndirilməsi üçün son illərdə aparılan işlər xüsusi əhəmiyyət daşıyır. Hazırda Bakı, Naxçıvan, Göyçay şəhərlərində regional peşə tədrisi mərkəzləri fəaliyyət göstərir. Gəncədə də belə bir mərkəz istifadəyə veriləcək. Bu sistemin gələcəkdə regional şəbəkəsinin daha da genişləndirilməsi diqqətdə saxlanılacaq. Almaz Mahmud Emin